Senden sonra sevmedim, yitirmişim yolumu. Dedin her gayet son, gören doğru mu? Senden sonra sevmedim. Ne ses seçebildiniz? Eşkidi mehrab uca göylerin. Eşksiz ey dünya, nedir değerin? Mehmet Füzuli. Nizami Gəncəvi. Heç nə seçməmişəm, hələ ki tezdir. Yazıcı ofisiyal? Özüdür. Şehir dəlisi xəyali pəri. Mənəm. Salam. Salam. Əyləşə bilərəm? O, əlbəttə, buyurun. Teatrda da oynayırsınız? Teatr. Teatr. Teatrda mənim şeirlərimi oxuyublar. Özdə saysız hesabsız. Doğrudan? Hə, əlbəttə. Amma açığı mən sizin haqqınızda internetdə biraz araşdırma elədim. Düzün nə bir məlumat çıxdı, nə də bir şeiriniz. Aa, onu bilirəm, bilirəm, bilirəm. Əlbəttə bilirəm. Çünki mən özüm tapşırmışam ki, mənim şeirlərimi heç yerdə çap eləməsinlər. Niyə? Niyə? Bilirsiniz, o əsəri yaradanın həmin əsər övladı kimidir. Misal üçün, siz nə işlə məşğulsuz? Mən? Nə işlə eləmirəm? Heç nə? Hələ ki, tezdir. Biz, nəysə, biz gedək şiirin üstündən. Bax, təsəvvür edin ki, hansısa bir əsəri yaradılış nöqtəsindən ta inkişaf xəttinin sonuna qədər onu yoğurdunuz, ona övladınız kimi baxdınız. Kim öz övladını başqası ilə paylaşmaq istəyər? Heç kim. Mənim də qəlbim şair qəlbi olduğuna görə ürəyim buna dözməz. Və belə qərara gəldim ki, öz şeirlərimi, öz övladlarımı heç kimlə paylaşmayayım. Yəni, hələ ki tezdir. Yenə şeir yazırsınız? Əlbəttə ki. Bir saniyə. Bir şey də qeyd edərdim ki, mən bu şeirimi sizə həsr eləmişəm. Mənə? Əlbəttə. Oxuya bilərəm. Əlbəttə oxuya bilərsiniz. Şeir oxunmaq... Amma bir dəqiqə. Bir dəqiqə. Saniyə. Mənə baxın. Şəklimi çəkirsiniz? Hə, şəklinizi çəkirəm, amma sözlə. Bu da son. Bir saniyə, sizə rahat olsun. Buyur. Ürəyinizdə oxumayın, ürəkdən oxuyun. Ucadan. Məncə sənət heç kimin rahat eləməz. Yox, xəttinizi başa düşmürəm, ona görə. Eləmi? Yaxşı, onda bu gözəlliyi zəhmət olmasa mənə həvalə edin. Var idi bir xəyali pəri. Tərlan baxışı ilə süzürdü tənha keçən ayları, illəri. Axtarırdı küçə-küçə, qapı-qapı, ümidsiz doğulan şairlərin buz bağlayan qələmi kimi. Soyurdu arzuları, ümidləri, kimsəsizlərin göz yaşlarında. Öz əksinə baxıb, yüzgü kimi bəzənirdi, düzənirdi.
Amma yenə tənhaydı. Birdən bir gün bir kafedə qəfılaşdı qapını girdi içəri. Qırılmış boyunbağının mıncıqları kimi səpələdi ətrafa nəzərlərini. Sonra səpələdi ətrafa nəzərlərini. Sonra yaxınlaşdı mənə doğru. Hə, yaxınlaşdı mənə doğru. Dedi ki: "Ay əclaf. Pəncərəmdən içəri düşən bir ovuz işıq kimi düşdün həyatıma. Belə idi də, hə? Yoxsa səhv yadımda qalıb? Ay xanım, siz deyəsən səhv salırsınız. Bu şeiri incə yazdı mənim üçün. İndi sənin üçün yazdı. Gözdə. Bax. 2021-ci il 5 sentyabr. Axı mənim adım var orada. Az da olsun mənim də adım var. Sənin də adın Fəridi? Yox, mənim adım Tərlandı. O illəri süzən Tərlan şeirdə kim mənəm? Az bir sən necədir? Bizimkilər oğlan gözləyirdi. Mən oldum, adımı Tərlan qoydular da. Hə. Hmm. Ya, bir dəqiqə zəhmət olsa gözləyə. Bax, bu da sən şeirin. Ay qız, heç olmasa tərhanə qoyardılar da. Az, nə bilim, atam tərgül qoymaq istəyirdi. Mamam deyir ki, gəl tərlan qoyaq, dalınca oğlan gəlir. Mən indi utandığına hamı edirəm ki, mənə tərş deyib. Yenim utanıram. Hə, yaxşı eləmsən. Mənə də rəhmətin nənəmin adını qoyublar, xan pəri. Mən də elə utandığımdan hamı edirəm ki, adım pəridir. Az, 20-ci əsrdə yaşırıq. Qısa da xan pəri adı qoyarlar. Zəhra, burada oturaq. Ha, oturaq da, hələ. Mən gedim əllərimi yum, gəlirəm. Sən də gəlirsən? Yox, mən istəmirəm. Deyir, var idi bir xəyali pəri. Hələ tezdir. Yandı.